Kanada dövləti Xocalı soyqırımını rəsmən qətliam olaraq tanıyıb. Kanada Azərbaycanlıları şəbəkəsinin təşəbbüsü və lobbiçiliyi ilə parlamenta təqdim edilən petisiyanı Kanada'da yaşayan minlərlə soydaşımız və yerli Kanadalılar imzalayıb. Öz təqdimatında Kanada parlamenti tarixində ilk dəfə olaraq ermənilər tərəfindən Azərbaycan xalqına qarşı etnik təmizləmə aparıldığını dilə gətirib. Kanada Xarici İşlər Nazirliyi bu petisiya ilə bağlı rəsmi sənəd qəbul edərək Xocalı qətliamını insanlıq tarixinin dəhşətli faciəsi olaraq tanıyıb.